Salam, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərinin tam mərkəzində, tam mərkəzdə, çox gözəl bir yerdə belə bir 2 mərtəbəli 4 otaqlı həyət evimiz satışa çıxıb. Ev yenicə təmirdən çıxıb. Evin yerləşdiyi məkan çox gözəl bir ərazidir. Xırdalanın ən bahalı yeridir. 4 otaq, 1 mətbəx, 2 sanitar qovşağı, balkonu. Bax bu girən kimi birinci mərtəbədə bax belə bir koridor hissə. Burada sağda qonaq otağımız. Təmir tikinti işləri yenicə başa çatıb 2 gündür. Biraz artıq əşyalar var, götürülənəcək. Baxın belə pilləkən hissə. Burada sanitar qovşağıdır. Bu da evimizin mətbəxidir. Birinci mərtəbə üçün mətbəx, zal, sanitar qovşağı, koridor. Bu isə sanitar qovşağımız. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 otaq, balkon və sanitar qovşağı. Evimizin qiyməti 95 min manatdır. Real alıcı ilə razılaşmaq olacaq. Baxın, qalxan kimi belə bu 3 otaqdır, göstərəcəm. Bu sanitar qovşağıdır yenə. Bax belə bir sanitar qovşağı. Burada bir otağımız. Burada ikinci otağımız. Balkona da çıxış oradandır. Bax buradan da balkondur. Burada evimizin balkon hissəsidir. Sənəd kubca, qiymət 95 min, real alıcı ilə razılaşmaq olar. Telefon nömrəmiz 055 843 61 43. Belə bəzi əşyalar var, götürülənəcək, artıq qalan alçıvandır, nədir belə şeylər. Sağ olun.